var. Şimdi hiç bahsediyor. Burası Tebriz mahalleri. Bu bayatı var, bu Ali Salazar. Babam Tebrizli. Ha, deyirəm. Allah köməyiniz olsun. Bunları divara yapıştırgın. Allah kurbanımızı qəbul eləsin. Baba. Bu kitab, bu kitab. Bir kitab oxusunlar burada, bu kitabları mütəalə eləsinlər. Yaxşı. Satışda yoxdur ya, bu kitablar. Bu da Tebriz mahallarıdır. Nə bilim, adını desəz tanıyarım. Təbriz üçün mahnılar. Kökəsaz yerinə qoyum, hər kəs də, bütün tələbələr də oxusun. Özüm də oxuyum. O şeirlərinizdən birini ikisini oxuyacağım. Söz verir. Bunu oxuyur, çox gözəl bir şeylər var. Bu da Əli Polat Təbriz bayatıları. Biz rəqbini oxuyur, yaxşı oxuyur. Bir də istəyirəm ki, bu var, bu plakatlar. Bunları evdə, evdə. Bunu evdə, bunları burası. Götürün bunu sizə. Xalqımızın qayğısına yetərincə qalır və bizim rayon icra başçılarıdır, ziyalılardır, iş adamlarıdır. Xalqımız maşallah bu karantin devrində bir-birini yanında oldular. Sadəcə mən fikirləşdim ki, yəqin evdə olan bütün kitabları artıq oxuyub bitiriblər. Dedim, bu karantin devrində bu kitabları oxusunlar, mütəalə etsinlər. Özbə Bozgürcü bayramda əlbəttə ki, bu kitablar da onlar üçün ruhi qidadır, ədəbiyyat, poeziya, insan üçün ruhi qidadır, beyin dirçəlişidir. Ona görə özümə borc bildim, həm də burada musiqili kəlamlar var, gözəl kitabın, elə bir ki, kitab köçürülük diskləri. Əli Polad bəyə mən buradan təşəkkürümü bildirirəm. Türkiyədə yaşayır bizim Əli Polad bəy. Allah sizi qorusun, Allah sizi bizə çox görməsin, Əli Polad bəy. Siz belə kitabları təmənnasız, diskləri təmənnasız bizlərə hədiyə edirsiniz, sizin əllərinizdən ötürük. Çox sağ olun. Biz sizdən fəxr hissediyoruz. Və mən də bugün çox gurur sizlə sizin nəşr etdirdiyiniz bu diskləri, bu kitabları mən xalqımızın evladlarına hədiyə etdim. Onlar da çox sevindilər. Bunu alaq. Biz onu atıb bilərsən bunu. Qurban ətinə əlavə istəyirəm sizə bu kitabı verin. Bunları evdə uşaqlar oxusunlar kitabı. Gənclərin həyat edirsiniz. Əli Polad bəy, xahiş edirəm. Elə bir şey, 2000 min işlətlidir. Burası Təbriz mahnıları, Təbrizli mahnıları burası. Bir də ki, belə bunları istəyirəm ki, evdə, misal üçün, divara burası. Evladlar ataları haqqında nə düşünürlər? 5-10 yaşında atam hər şeyi bilir və çox güclüdür. 10-15 yaşında atam çox şey bilir də, həm də güclüdür. 15-20 yaşında. Mən də atam qədər bilirəm və onun qədər gücləyəm. Və 20-25 yaşında. Bu bir həqiqətdir ki, atam sən deyən elə çox şeyi bilmir. 25-35 yaşında mən atamdan çox bilirəm, amma onun da fikrini bilsəm pis olmaz. 34-45 yaşında. Hər halda atam da bəzi şeyləri məndən yaxşı bilir. 45-55 yaşında. Atam hər şeyi bilir. 55-60 yaşında. Ah! Kəş atan sağ olaydı, hər şeyə bildiyini onun özünə deyə biləydi. Qısa xanım bütün İranlılara hədiyə edir bu kitabı, Əli Poladın kitabı, Təbrizli bayatlar. Qurban bayramında xüsusi hədiyədir və istəyirəm ki, məsafə saxlasaq da, amma kitablardan uzaq qalmayaq, evdə qal, pandemiya şəraitində bizim ölkə başçımızın qayğılarına sığınıb, geridə Allahın qayğılarına, Allahın sevgisinə sığınıb. Mən də istədim ki, bugün burada Təbriz üçün mahnılar, 3000 ilin hikməti və kitablar, belə müqəddəs kəlamlarla Əli Polad bəyin böyük zəhməti ilə hazırladığı, dərc etdiyi, nəşr etdiyi, raks etdirdiyi gözəl hikmətli kitabları istədim ki, öz vətənimin oğluna, qızına, xalqına, uşaqlarına hədiyə edib. Allah qurbanları, bütün kəsindən qurbanları qəbul eləsin. Amin. Sevin, sevinin, kitabları sevin ki, Allah da bizi sevsin. Amin. Təşəkkür edirəm.